biz borcluyuq şəhidlərə. Aydın açan səhər üçün bir milləti gələcəyə sıx aparan cığır üçün. 1988-ci olan faciə ilə siz nəfər görürsünüz? Bunların təqvimində görürəm ki, 88-ci ildə zorla güldə çıxardırdılar da, onda gün yılları döyüb bizim üstümüzə göndərirdilər. Ancaq öncə bu gördüyümüz kimi hətta iki ailə uşağı öldürürlər. Bu iki ailə uşağı ölümü hamı kədərləndirir. Həmçindən məni, mənim yoldaşlarımı.